Azərbaycan təbiətinin ən sevdiyim güşələrindən birindəyəm. Axar-baxar silsiləsi. Qeyd edeyim ki, bura kənardan baxanda o qədər də zəngin fauna və flora aləmi olan ərazi kimi hiss olunmur. Amma təsəvvür eləyin, Azərbaycanda vaşaq, ayı, hətta bəbirin izlərinə bu məkanda rast gəlinir. Yaşayış məntəqələrindən ən azı 50-60 kilometr uzaqdadır. Hər tərəf bu şəkildə torpaq qalalarla əhatələnib. Aşağıda isə çox güllü çiçəkli bir ovalığa bənzər bir yerdir. Bu istiqamətə getdikdə Alazan çayının üzərinə çıxırıq. Azərbaycanın 3-cü ən böyük çayıdır. Ekoetika layihəsinin növbəti buraxılışında Axar-Baxar silsiləsi ilə bağlı möhtəşəm görüntüləri və burayla bağlı ətraflı məlumatı sizlə bölüşəcəyik.